Aksat zirvede. Milli Olimpiya Komitəsinin bu illəri 30 il yubileyi keçirilir və bu yubiley çərçivəsində biz silsilə idman tədbirləri həyata keçiririk. Bəzi federasiyalarla işbirliyimiz olub və yarışlarda bizi işıqlandırıblar 30 illik yubileyimizi. Və bu günləri artıq biz gəlmişik bu cür gözəl bir yerə və dağa yürüş, Heydər Əliyev zirvəsinə yürüş etmək istərdik həm olimpiyaçılarımız, həm də Olimpiya Komitəsinin əməkdaşları. Kariyeramın ən maraqlı ili, mən deyərdim ki, bir il olmayıb, bir neçə illər olubdur. Onlardan ən yadda qalanı mənim Olimpiya çempionu olduğum ildir, 2004-cü il. Və bundan başqa bir çox illər olub ki, onlar da mənim həyatımda ən deyərdim, uğurlu il və ən dönüşlü illərdən olubdur. Hətta bizim Heydər Əliyev zirvəsinə qalxmağımız məndən ötəri bir məhsuldar illərdən biridir. Keşə. 92-ci ildə mən Olimpiya oyunlarına vəsir qazandım. İlk Azərbaycan bayrağını qaldırdım, himni səsləndirdim. O mənim üçün şərəf və borcudur ki, mən o yarışı ki, yaxşı nəticə gətirim. Təsəvvür edin ki, mən o vaxtda Olimpiya çempionu olanda, o vaxtda belə şərait Azərbaycanda yox idi. Ancaq 97-ci ildə Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev cənabları seçiləndə idman çox yüksək səviyyədə qalxdı. Mən daha yadımdadır. Ali Başkomandamız İlham Əliyev 2000-ci ildə mən qəbul edəndə o vaxtı deyirdi ki, biz 3 nəfər idi, yəni ki, birinci sənsən, 2 nəfərdən Namiq Abdullayevdən Zemfir Məftəhədindir o vaxt Olimpiya çempionu oldu 2000-ci ildə. Ah, sağ olun, hələ gəl ki, qalxıb çıxıcı yerə açıq. Tam irəli. İlk dəfə, yəni Qusarda da olduğum üçün, idmana da elə Qusar rayonunda başlamışam 2003-cü ildə. 6 yaşımdan, yəni artıq idmanla məşğulam. Bugünkü gündə 21 ildir ki, artıq taekwondo, yəni belə deyək, kariyeram var. Kariyeramın ən maraqlı ili sayardım. 2011-ci ildə 16 yaşımda Olimpiya oyunlarına vəsiqə qazandım və 2012-ci ildə, yəni ilk böyük belə deyək, Olimpiya yəni zirvəsinə qalxmış ilim sayılır. 17 yaşım var idi və demək olar ki, etibarnamə ilə ona getdiyim üçün o mənim üçün ən maraqlı il sayılır. Hər rəqiblər gücləşir, hər biraz özündə yorğundur. Gəlin, gəlin, burada istirahat edin. Bir templə gedək, qabaqda gedənlər biraz sürəti salırlar aşağı. Arxada gedənlər çalışır biraz sürəti qaldırsın ki, hamı zirvəyə çatsın. Zirvəyə yürüş açığı mənim həyatımda ilk dəfədir və etiraf eləsəm ki, biraz həyəcan hissi var. Çünki birinci dəfədir o cür yüksəkliyə 3000-dən artıq yüksəkliyə qalxırıq. Biraz həyəcanlıyam, amma fiziki baxımından hazırlaşmışıq. Ümid edirik ki, o zirvəni fəth edərik. Nə qədər də olmasa, biraz həyəcan hissi var açıq. İdman yarışları kimi hər hansı bir zirvəni fəth etmək özü də bir yarışdır. İdman yarışlarında mən deyərdim ki, biz rəqimlə mübarizə aparırıq. Təbii ki, ondan ötəri də ciddi hazırlıq keçiririk, təlim-məşq toplanışları keçiririk və rəqimlə qarşılaşanda hazırlığımızı ortaya qoyuruq. Ancaq hər hansı bir zirvəni fəth edəndə sən artıq burada mübarizəni özün-özündən aparsan. Məncə bu mübarizə daha çətin və daha qürurludur. Sən əlaqədəsən aşağı ilə. Hamı davam edir. Bəli, heç kim yoxdur. İnanın mənə, yəni ki, bax, o qalibiyyət bayraq qatmaq, o başqa hisslərdir və yəni ki, azıbıcan himni səsləmək. O zirvəyə qalxıb düşəndən sonra sən özün də qalib kimi özünü hiss edirsən.
sənə ikinci ruh gəlir. Sən elə fikirləşirsən ki, o məqamlar yəni ki, hissedirsən ki, bu yarışa getsən, sən heç kimdən sizə dala qalan deyilsən də, yəni ki, nəticə ilə qayıda bilərsən. O zirvəyə qalxmaq hər zaman nəsib olmur, düzdür. O düşəndən sonra hisslər tamam dəyişdirir insanlar. Bugünkü zirvəyə yəni, qalxmağım ilk dəfə olacaq. Amma düşünürəm ki, idmançı olduğum üçün yəni, fiziki cəhətdən yəni, mən buna hazır ola bilərəm. Amma biraz da təbii ki, burada belə deyək, ruhən də özvü hazırlamaq lazımdır. Çünki fiziki güc yəni, əsas deyil, eyni zamanda da tam hazırlıqlı olmaq lazımdır. Görsünüz də, idmançılar bu dağları fəth edir. Olimpiya komitəsinin 30-cu yubileyi ilə bağlı Heydər Əliyev zirvəsini fəth edirlər. İnşallah ki, gedib sağ salamat çatarlar. Allahın köməkliyi ilə çox az qalıb, artıq çatmaq üzrəyik. Yəni, demək olar ki, son yəni, zirvəyə qalxan son addımlarımızdır. İdman dilindən götürsək, elə bilin ki, artıq finala çıxmışıq. Bir dən qal final udma. Axırıncı round. Axırıncı round, hə. Uğurlar. Sağ ol. Dağlar belədir də, hər zaman dəyişir. Ona görə də sən hər zaman, hər bir situasiya hazır olmalısan. Üsal görürsən bir kəsə. Gəldik, çatdıq. Çatın idi, amma biz bunu bacardıq. İndi biz hamımız buradayıq, hamımız bir yerdəyik. Və Azərbaycan ailəsi yenidən zirvələrdə. Olimpiya komitəsi 31.